Xalq Artisti, Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının solisti Fidan Hacıyev və Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının nümunəvi göstərici hərbi orkestrinin rəis mavini Mahni Ansamblının rəisi təyin edilib. Bu barədə sənətçinin özü açıqlama verib. Fidan Hacıyev və sənətinə verilən qiymətə görə minnətdarlığını belə bildirib. Bu təyinata görə Daxili Qoşunlarının rəhbərliyinə dərin təşəkkürümü bildirirəm. Sənət insanlarına verilən qiymət bizim üçün olduqca önəmli və dəyərlidir.